Dağlıq Qarabağ Azərbaycan Respublikasının qərb bölgəsidir. Dağlıq Qarabağ Azərbaycanın mərkəzi hissəsində yerləşir. Sovet hakimiyyəti dövründə Azərbaycan Respublikasının ümumi ərazisinin 5,1%-ni təşkil edən Dağlıq Qarabağ Muxtar Vilayəti yaradılmışdır. Dağlıq Qarabağın əhalisini 19-cu əsrin əvvəllərinə qədər Azərbaycanlılar təşkil etmişdir. 1820-ci ildən başlayaraq ermənilər Azərbaycana, xüsusilə də bu bölgəyə kütləvi şəkildə köçürülmüşdür. Erməni mənbələrdə bu bölgənin adı Arsaq kimi işlənir. Amma maraqlı olan budur ki, bu sözün də kökü Azərbaycana türklər gedib çıxır. Sözün ilk forması ersaq olmuşdur ki, bu da o ərazidə yaşayan saq tayfaların igidlər şərəfinə verilib. Ermənilər sadəcə öz sözlərini uyğunlaşdırıb saxtılaşdırmışdılar. Qarabağın adı Azərbaycan dilindəki qara və bağ sözlərindən əmələ gəlmişdir. Bu ada artıq 7-ci əsr mənbələrində rast gəlinir. Azərbaycan dilində qaranır rəngdən başqa sıx, qalın, böyük və başqa mənaları da vardır. Bu baxımdan Qarabağ termini Qarabağ, yəni böyük bağ, şəfalı bağ və s. mənaları kəsb edir.